Valla Səmədov Şabandı. Səmədov Şaban adamları. Valla Pambıqsavozun motovozunu doğratdırıb, söküb, satır. Valla baxın. Ucar rayonunda yerləşən Pambıq Zavodunun səhmdarları, zavodun direktoru Şaban Səmədovdan şikayətçidir. Bunu Kanal 13-ə səhmdar Bəxtiyar Kərimov bildirib. Şikayətçinin sözlərinə görə, zavoddan mütəmadi gəlir əldə olunsa da, direktor səhmdarlara zavodun ziyana işlədiyini deyərək əldə olunan gəlirləri onlarla bölmür. Məsələ ilə bağlı, qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Pambıq Zavodun qabağındayım. Bu Ucar rayonunda Pambıq Zavodun müdürü Səmədov Şaban. Bizim haqqımız yiyib, gəbərik. Bu zavodun içidir, gürhagür işləyir. Bu zavod səhərdən axşama kimi gürhagür işləyir, sonra da deyirlər ki, bu zavod ziyanla işləyir. Səmədov Şabanın oğlu deyir ki, bu zavod ziyanla işləyir. Bunlar buradan səhər gün axşama kimi oğurluq edirlər. Buradan üzümü tuturan maddiyyat orqanlara, bax, subutla deyirəm, bu video, lisə video təqdim edirəm, videoda görəsiniz. Bunlar da bu zavodu yiyib dağıdırlar, axırda da biz səhmdarlara deyirlər ki, bizim zavod ziyanla işləyir, bizim sizə veriləcək pulumuz yoxdur. 310 nəfər səhmdarın boğazına, xırtdəyinə koronavirus olub yapışıb bunlar. Koronavirus axtarırsınız, burada da koronavirus. Valla Səmədov Şabandı. Səmədov Şabanın adamları. Valla Pambıqsavozun motovozunu doğratdırıb, söküb, satır. Valla baxın. Valla baxın, baxın, baba kranla yühülürlər. Valla çəkilişdir. Sonra da deyirlər ki, Pambıq Zavodda xeyir yoxdur. Qazana bilmirik. Baxın, bu motovozdur. Doğrayıblar birbaşa kamaza yığırlar. Bunu da çəkirəm xəlbəti. Baxın. İşçilərdir. Bu da kamazdır. Baxın. Qalanın sabah, deyir qalanın sabah. Söv, bu qədər. Bax, çəkilişim budur. Səmədov Şabanın yiyif zavodu, yiyif taladığı... Bax, budur, bax, texnika. Bax, motovozdur. Oğurluyur. Bax, oğurluyur. Səhmdarlardan xəlvət oğurluyur. Bax, baxın. Gördünüz. Həmin kamaza yüklədilər. İndi kamaza bax, zavoddan çıxacaq. Baxın. Bu qədər.